Bugün günorta saatlarında Dərnəgüldə yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyindən Oxaza verilən məlumata görə yanğın 44 kvadrat metrli taxta konstruksiyalı bir mərtəbəli tikili də baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşlarının həyata keçirdikləri operativ tədbirlər nəticəsində yanğın qısa müddətdə söndürülüb və yaxınlıqdakı tikililər yanğından mühafizə olunub.